Cənab Səfir, İranla ABŞ arasında münasibətlər problematik olaraq qalmaqdadır. Sizcə ABŞ İranla problemin həllində orada yaşayan azərbaycanlılarla işləməyi nəzərdən keçirməlidirmi? Xeyr, ancaq məncə ABŞ hökumətinin İrandakı etnik azərbaycanlı əhali arasında nə baş verdiyini anlaması vacibdir. Eləcə də keçən yay Şimali Azərbaycanda nə baş verdiyini anlamalıdır. İran daxilində siyasətin formalaşdırılmasının ABŞ-ın marağında olması barədə düşünməlidir. Mən düşünmürəm ki, Azərbaycan bu problemin həllində hər hansısa bir rol oynaya bilər. Fikrimcə, heç Azərbaycan da hər hansı bir rol oynamaqda maraqlı görünmür. Dağlıq Qarabağ münaqişəsi illərdir ki, heç bir rəlləyiş olmadan dondurulmuş vəziyyətdə qalmaqdadır. Fikrinizcə, Ermənistan və Azərbaycan arasında başlıca fikir ayrılığı nədədir? My experience is simply that Presidents Aliyev and Sarkisyan don't believe that the other one is able to. Təcrübəmə əsasən onu deyə bilərəm ki, Prezident Əliyev və Sarkisyan bir-birinə göndərdiyi mesajlara inanmır. Hazırda masa üzərində olan ədalətli razılıqdır. Bu razılıq illərdir müzakirə olunub. Əhalinin fundamental təhlükəsizliyi, iqtisadi və sosial narahatlıqları dəfələrlə müzakirə olunub. Çoxlarına inandırıcı gəlməsə də, bu müzakirələr ərazi bütövlüyü, öz müqəddəratını həll etmə və qüvvələrdən istifadə etməmə arasında balans yaradır. Məsələ orasındadır ki, nə Azərbaycan, nə də Ermənistan əhalisi bu güzəştləri qəbul etmək istəmir. Biz prezidentlərdən cəmiyyətlərinin hələ ki qəbul edə bilmədiyi riskli qərarları qəbul etməyi xahiş edirik. İkisindən biri olmalıdır. Ya cəmiyyətlər öz bildikləri kimi qərar verməlidir, bu siyasətçilər üçün çox təhlükəlidir. Ya da siyasətçilər bir-birinə həddən artıq inanmalıdırlar. 20 ilə yaxındır ki, münaqişə dondurulmuş vəziyyətdə qalır. Sizcə bu illər ərzində nizamlama prosesində böyük bir irəliləyiş olubmu? Bəli, danışıqlar prosesində böyük irəliləyiş olub. Heç bir irəliləyişin olmadığını söyləmək düzgün olmazdı. Prezidentlərin kifayət qədər inamı olsa və sadəcə olaraq masa üzərindəki baza prinsiplərini yekunlaşdırsalar, hamımız deyəcək ki, bu böyük dönüş nöqtəsidir. Böyük irəliləyişə nail olmuşuq. Amma biz o irəliləyişi razılıq yekunlaşanda görürük. Yekunlaşma nöqtəsinə çatana dək ciddi işlər görülməlidir. Bu işlər hazırda görülməkdədir. Hazırda ən böyük problem iki prezident arasında siyasi və şəxsi şəraitin yaradılmasıdır. That allows them to have trust that their counterpart will make the same concessions they're being asked to make. And the last question is about democracy. You mentioned in the discussion that Cənab Səfir, siz Azərbaycanda daxili siyasi vəziyyət haqqında danışarkən ölkədə prezident İlham Əliyevin reytinginin həddən artıq yüksək olduğunu və başqa qüvvələrin populyarlığının az olduğunu bildirirsiniz. Ancaq bir çox beynəlxalq təşkilatlar Azərbaycan hökumətinin ifadə azadlığını və digər azadlıqları boğmaqda, habelə müxalif düşüncəlilərə qarşı sərt addımlar atmaqda ittiham edir. Sizcə bu istiqamətdə bir çatışmazlıq yoxdur mu? Two separate questions, whether or not President Aliyev enjoys strong popularity and whether or not democratic reform has progressed to a point where international organizations. Burada iki sual var. Birincisi Prezident Əliyevin populyarlığı, ikincisi ölkədə yetərli demokratik islahatların aparılıb-aparılmaması ilə bağlıdır. Öz təcrübəmdən deyə bilərəm ki, Prezident Əliyev çox populyardır. Bu aşkar üstünlükdür. Ona və birinci lediyə böyük hörmət var. Bu həqiqətdir. Bu hörmət hökumətdəki hamıya şamil olmur. Onların hər ikisi hörmət edilən güclü və legitim liderdir. Digər sual budur ki, bu populyarlıq nə qədər qalacaq və Azərbaycan cəmiyyətində lazımı məmnunluq əldə etmək üçün islahat prosesi yetərli qədər sürətlə aparılacaqmı? Əlbəttə, bunun baş verməsi üçün ciddi addımlar atılmasına ehtiyac var. Burada fundamental olan məsələ az sayılı qurumlaşmanın əlində cəmləşən iqtisadi gücün şaxələnməli və daha çox insan arasında bölünməli olmasıdır. Bu yolla bütün cəmiyyət iqtisadi gücdən onlara da pay düşdüyünü görəcək. Bu proses ABŞ-da da uzun vaxt alıb. Eyni ilə bir çox ölkələrdə də belə olub. Ona görə də Azərbaycana da bu prosesləri həyata keçirmək üçün vaxt lazımdır. Ancaq Azərbaycanda həm də yüksək səviyyədə bunu etməyə dair öhdəlik olmalıdır. Bunları hazırda hökumətdə olanlar etməlidir. Took a long time for that to work out in many countries. So Azerbaijan needs some time to make that happen, but Azerbaijan also needs to be committed to making that happen at the highest levels, and those sorts of decisions must be taken by those who have that power in their hands now.